Salam xanımlar, xoş gördük hər birinizi yeni vlogumda. Gördüyünüz kimi sabahımızı belə açmışıq. İnşallah Allah özü xeyir eləsin. Belə olanda da uşaqlar qorxur. İnşallah yeni vlogumu bəyənərsiniz, abunə olarsınız. Uşaqlar belə güllər gətirmişdi. Mən də bankanı belə dəyərləndirmişəm, üzərini bəzəmişəm. Belə gül qapı düzəltmişəm. İnşallah bəyənərsiniz. Neçə vaxtı səsli vloglar çəkmirəm. Çünki evdə sakitçilik tapmıram ki, səsli vloglar edeyim. Kızlar işe gedəndə də makyaj dolabımı təmiz dağıdıram. İstəyirəm bugün buranı təmizləyəm. Səliqəyə salam, hər şeyi qatıb qatışdırmışam. Nəysə bir şey axtaranda tapmıram, hər yeri alt üst edirəm. Brüşteriyaları ayrı yıxsam da aksesuarlar. Yenə də qatışır makyaj yığdığım qabların içində. Bu maqnit olduğu üçün çox yaxşıdır, əlimdən tutur, itirmirəm, dırnaq tutana, qayçıları, kəsici alətləri itirmirəm, hamısı bir yerdə topla duranda, tez əlimə atanda tapıram, həm də səliqəli olur. Bu highlighter çox yaxşıdır, çox sevirəm bu highlighteri. Və bitirirəm. Olmasa yenə bir sərgəli görsəndi. Buranı da çox dağıtmışam. Hər şey qarışıb bir-birinə. Başlayın buranı da sərgəyə salın. Bu mənim ən sevdiyim manikür alətidir, çox sevirəm bunu, çünki çox əlverişlidir, hər dəqiqə salona getmək olmur. Ona görə də danağımı səliqəyə, bundan səliqəyə salıram. Scarlett-indir, neçə ildir, artıq 9 ildir işlədirəm, bir dəfə də olsun xarab olmayıb, həm dırnaq üçün, həm də daban üçündür. Hamısının ağızlığı var, bir-bir taxırsan.
da dırnağı təmizləmək üçün. Mənim indi dırnağım yoxdur. Mən namaza görə dırnağı uzatmıram. Dırnağı uzun olan xanımlara çox yaxşıdır. Yəni dırnağım üçün səliqəyə salmağa, təmizləməyə çox yaxşıdır. Mən ancaq çıxan dərimin ətidir. Onları manikür edirəm. Çox yaxşı hamarlayır. Qızlar, bugün bizim toyumuzun il dönümüdür. Artıq 9 ildir ki evliyik və bugün il dönümümüzü keçirtməyəcəyik. Çünki bu ay bilirsiniz ki, çox ağır bir aydır. 26-sından 27-sinə keçən gecə müharibə başladı və qonşumuz da şəhid oldu. Çox üzüldük, çox ağır günlər keçirdik. Siz bilirsiniz ki, biz Bərdədə yaşayırıq. Çox ağır günlər idi. Yəni, heç o abı havada deyilik. Siz bilsəz ki, hal-hazırda Bərdədə abı hava necədir. Çox ağır günlərdir. Həmin anları xatırlayırıq. Ona görə də keçirtmirik. Beləcə, köhnə şəkillərdən sizlə paylaşmaq istədim. 2 il öncə evlilik il dönümümüzdən çəkdirmişdik. Hər axşam olduğu kimi uşaqlar yenə popkorn yeyirlər. Dum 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 dum.